Alimlər Şamaxıda qapı-qapı gəzərək radon təhlükəsi yaşanan evlərdə monitorinq keçiriblər. Rayonun bir neçə kəndinə gedən geoloqlar əvvəlcə dağ kəndi olan Cabanı kəndində 3 evdə radon qazının təmizlənməsi üçün qurğular yerləşdiriblər. Monitorinqləri İsveçrənin Tədbiqi Elmlər Universiteti, Azərbaycan Milli Elmlər Akademiyasının Geologiya İnstitutu və Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzi birgə keçirir. Azərbaycanda radon kadastrının tərtibi, radonun diagnostikası və səbəb olduğu problemlərinin minimuma indirilməsi layihəsi İsveçrə Elm Fondunun dəstəyi ilə həyata keçirilir. Tədqiqatlarda məqsəd tikililərdə, xüsusən də yaşayış binalarında radonun ziyanını minimuma endirməkdir. 2011-ci, 12-ci illərdə Şveytsar Elm Fondunun köməyi ilə Azərbaycan ərazisində radon qazının paylanması başlayıb öyrənməyə. Bu illər nəticəsində deməli Azərbaycan Respublikanın ərazisi üçün xəritə tərtib olunub və o xəritədən göründüyü kimi bəzi ərazilər deməli radon qazının qatılığını biraz yüksək göstərir. O da əlaqədardır ki, demişik ki, Azərbaycan ərazisi seysmik aktiv zonunda yerləşir. Çoxlu tektonik aktiv pozulmalar var və onların orada çatlarla radon qazı yer səthinə çıxır və bəzi ərazilərdə özünü göstərir. Layihə çərçivəsində Azərbaycan ərazisində radonun həcmi və aktivliyi xəritəsi tərtib olunub. Xəritəyə görə ölkənin bəzi yerlərində, o cümlədən Şamaxıda radon qazının miqdarı normadan artıqdır. Bu da böyük təhlükə hesab olunur. Şamaxıda ehtiyac duyulan yerlərdə ölçü işləri aparılır, tikililərdə bu qazın miqdarının normal səviyyəyə gətirilməsi üçün müasir metodlar tətbiq edilir. Alimlər İsveçrədən gətirilmiş Radon Scout Plus adlı elmi tədqiqat avadanlığı ilə bir neçə saatdə radonun qatılığını müəyyən edə bilirlər. Radon qazı normadan artıq aşkar olunan evlərdə ventilyasiya, hava çəkən boru və bu kimi digər təmizləmə qurğuları quraşdırılır. İndi alimlər radon qazının mənbələrini təyin etməyə çalışırlar. Tədqiqatlar zamanı radonun qarşısını almaq üsulları da müəyyən olunacaq. Ventilyator qoşmalıyıq ki, bu otaqların altında... Araşdırmalar zamanı müəyyən olunub ki, radon qazının böyük təhlükə yaratdığı daha bir bölgə Şəki-Zaqatalıdır. Ona görə də növbəti monitorinqlər bu ərazidə aparılacaq. Şamaxıdan sonra həmin rayonlarda da radon qazının təmizlənməsi üçün qurğular yerləşdiriləcək. Qeyd edək ki, radon yer kürəsində geniş yayılıb. O, əsasən yerin dərinliklərindəki aktiv tektonik çatlar vasitəsilə yerin səthinə çıxır, döşəmələrdəki çatlar, kanalizasiya, su və qaz borularından isə tikililərə sızaraq orada toplanılır. Bu qaz normadan çox olduqca uzun illər ərzində ağciyər xərçəngi törədə bilir və bu xəstəliyin səbəbləri arasında siqaretdən sonra ikinci yerdədir.